mövzumuz pul məsələləridir. Təbii ki, təkcə pula toxunmayacaq. Burada parta şagird də var, kol sərçə də var. Ümumiyyətlə, bir sözdən qarışıqdır. Bunun artıq qalanda topla, çatmayanda çıx. Nə deməkdir, gəlin bir məsələ yazaq və deyir ki, 54 kitab alanda 10 manatı artıq qalır. 6 kitab alanda 8 manatı çatmır. Buna əsasən, əlinin nə qədər pulu var? Yazmışam 4 kitab üstə gələk 10, çünki artıq qalır deyəndə toplayırsan. Bərabərdir. 6 kitab çıxaq 8, çünki çatmır deyəndə çıxırsan. Mən də buradan 6-dan 4-dən çıxdım. 2, 10 üstə 8 gəldim 18. 18-də 2-yə böləndə 9. Məndən pulu soruşur da, düzdür. Ona görə ya sağ tərəfə, ya sol tərəfə qoyursan, fərqi yoxdur, eyni cavab alırsan. Mən də gətirdim, sol tərəfə qoydum. 9-u vurdum, 4-ə üstünə də 10 gəldim. Cavab elədi 46 manat. Deməli, əlinin nə qədər pulu var imiş, gözəl müəllimələrim. 46 manat əlinin pulu var imiş. Ümumiyyətlə, yazıda saxlayın ki, çatmaz deyəndə həmişə çıxırsa. Mən neyəm? Deyir ki, dəftərlər uşaqlara 6-6 paylanarsa 3 dəftər çatmaz, 4-4 paylanarsa 1 dəftər çatmaz. Neçə dəftər var? Yazdım, 6x çıxaq, 6-nı vurdum 3-ə 18, bərabər 4x çıxaq 4-ü vurdum 1-ə 4. 6x-dən 4x, 2x, 18-dən də 4-ə çıxdım, 14 yazdım. 14 yazdım. 14-ü 2-ə bölünür 7. Məndən dəftər sayı soruşuna görə ilə cavabım oldu 7. Bəli. Tıp bunun parta şagird məsələsi deyir ki, dəftərlər uşaqlara 4-4 paylanarsa 2 dəftər çatmaz, 5-5 paylanarsa 1 dəftər çatmaz. Yazdım 4-2 çıxaq 8 bərabərdir 5-2 çıxaq 5. X bərabərdir 3-ə, dəftər çatmaz deyirsə 3 dəftər çatmaz. Neçə dəftər olduğunu tapanda isə burada gətirir yerinə qoysan, 4-ü vursan 3-ə 12, 12-dən 8-in çıxırsan. Deməli 4 dəftər. Cəmi 4 dəftər var imiş, bunun 3-ü çatmır. Hər otaqda 3 işçi yerləşsə 13 işçiyə yer çatmaz. 4 işçi yerləşsə 2 otaq boş qalar, yer çatmaz topla, boş qalar çıx. Yazdım 3x üstə qirək 13, bərabərdir 4x çıxaq 8. X bərabərdir 21, məndən sayı soruşduğuna görə gətirib yerinə qoysam. Sağlı da yerinə qoysam, solu da yerinə qoysam, eyni cavab alıram. Sadəcə olaraq 21-i vurdum, 3-ə üzərinə 13 gəldim. Tapdım ki, 76 ədəd işçi var. Bəti məsələyə deyir ki, 4 işçi yerləşsə 12 işçiyə yer çatmaz, 6 işçi yerləşsə 3 otaq boş qalar, yer çatmaz topla, boş qalar çıx. 4x üstə qələk 12, bərabər 6x çıxar 18. 6x-dən 4x mənfi 2, 12, 18-dən 12 gələ mənfi 30, mənfi 30-də 2-dən də 15. İşçi sayı soruşur, gətir yerləyə 15-i vurursan 4-də üstünə 12 gəlirsən, 72. Nəzərdə çatdırın ki, 15 rəqəmini sağ tərəfdə sol tərəfdə yerinə qoysan, cavab alasıydınız. Deməli, neçə işçi oldu? 72 işçi olduğunu tapdıq. Deyir ki, hər güldanda 7 gül qoyanda 6 gül artıq qalır. 8 gül qoyanda 3 gül çatmır. Artıq qalır topla, çatmır çıx. 7x üstə gələ yazdır, 8x çıxaq 3. Sən burada 8-dən 8-in x, 6 ilə 3-ü topladın 9. Səndən neçə gül var deyir. Qoşduğu üçün aldığın cavabı sağ tərəfə də qoya bilərsən, sol tərəfə də qoya bilərsən, eyni cavab olacaqsan. 9-u vurdum, 7-yə üzərinə də aldım. Deməli, güldanda 69 ədəd gül olduğunu tapdım. Qulaq asın. Hər güldanda 4 gül qoyanda 10 gül artıq qalır, 6 gül qoyanda 8 gül çatmır. Artıq qalır, topla, çatmır, çıx. 4-2 üstə gələk, 10 bərabərdə 6-2 çıxaq 8. 2x bərabərdir 18, x bərabərdir 9. Soruşur, neçə gül var soruşur, ona görə də yerinə qoy, sağ tərəfə qoy, sol tərəfə qoy, eyni cavabı alacaqsan. 9-u vurdum 4-də, 36 üstə də 10-u gəldim, 46 ədəd gül. Dəftər uşaqlara 2-2 paylansa 10 dəftər artıq qalar, 4 paylansa 2 dəftər çatmaz. 2 üstə gələk 10, 4-2 çıxaq 8. 2x 18, 8-də 9-dur. Məndən dəftər sayı soruşduğuna görə mən elə 9 dəftər götürə bilirəm. Amma neçə şagird vardır sizin? 9-u vurar, 2-yə
8, 18'in üstüne 10 gelirdim, alardım 28 ədəd şagird sayını tapardım. Deyir ki, quşlar ağaclara tək-tək qonarsa 3 quşa çatmaz, cüt-cüt qonarsa 3 ağac artıq qalır. Yazdım. Deməli, tək-tək bir-bir deməkdir. İki üstə gələk 3 bərabərdir, cüt-cüt 2-2 deməkdir. 2 qız çıxar, alır. X də bərabərdir, 9 ağac. Quş sayısı olsaydı, 9-un, yəni onu sağa qoysan, solda qoysan, eyni cavab alırsan. 9-un üstündə də 3 yazdım, 12 quş var. Deməli, deyir ki, tək-tək qonarsa, quşa yer çatmaz, cüt-cüt qonarsa 2 ağac artıq qalar. X üstə 4 bərabərdir, 2 qız çıxaq, 4. Burada da təbii ki, təhlil edən zaman yazırsan ki, deməli, x bərabərdir 8 ağac, 8-in üzərinə 4 gəlirsən, yəni ya sola yerinə qoysan, qoysan quşların sayını, 12 quş 8 ağac olduğunu baxdıq. Davam edəyək. Deyir ki, partada olan şagirdlər 2-2 otursalar 6 uşağa yer çatmaz. 3-3 otursalar 2 uşağa 2 parta artıq qalar. Diqqətlə qulaq asın, bir cavab verim. Əziz müəllimlərə yazdım ki, 2-2 üstə gələk 6 parta, 2 qız çıxan 6. Və bir nəfər də deyir oturar. Bir nəfər də oturar dediyinə görə, bax, olan 2-2 ədəd üçdən bir nəfər çıxdım, yazdım. Həmçə olurdu. Buradakı ədəddən bu çıxırsan, yazırsam bunu. Təbii ki, burada 2 bərabər 6-ın üstünə 6 gəldim. 2 üstünə 10-dur. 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 Say olduğundur. Mən şagird sayını soruşsaydım, sadəcə olaraq 14-ü gətirib qoyardım yerinə. 14-ü vurardım. 2-yə üzərinə 6 gələrdim. Burada 34 ədəd şagird olduğunu tapdım. İndi imidikdən birini də sizə biləcəm. Görüm, nə dərəcədə başa düşün. Məsələlərinə toxundum. İnşallah ki, bu dərsdən sonra hər şeyi aydın şəkildə başa düşərsiniz. Hər birinizə təşəkkür edirəm, əziz müəllimələr.